Salam, hər birinizin vaxtına xeyir olsun. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Bu gün biz sizinlə informatika fənninin 7-ci fəslinin 213-250 arası test sualları ilə tanış olacaq. Gəlin keçək suallarımızın izahına. 213-cü sual. Sənədin arxa fonuna solğun mətn su nişanı əlavə etmək üçün şəkildəki hansı nömrəli elementi seçməlisən? Deyirəm watermark. Dizayndakı watermarkı istifadə edirsən. Cavab B variantı. İ 214-cü sual. Yazı sahəsindən kənarda qalan hissənin monitorun sağ və sol tərəfi fond rəngini təyin etmək üçün fayl tabının hansı əmrindən istifadə etməsini deyirəm options-a. Keçirəm, o nə deməkdir? Deyir, yəni bax sənədin dir bu tərəfini, bu tərəfinin rəngini hardan təyin edirsən? Yəni proqramın rəngini hardan təyin edirsən? File, options, burada general bölməsi var və o general bölməsində office temalarının rəngləri var. Deyirəm məsəl üçün dark green olsun. Okay, əsasən baxın, rəngi dəyişdi artıq. Aydın oldu. Əvvəlki vəziyyətinə qayıtdım. Rəngini white eləyək, yəni ağ. Ah. Sonra 215-ci sual. Abzaslar arası məsafəni dəyişmək üçün hansı düymədən istifadə edirsən? Deyirəm 1 nömrəli düymədən. Line and spacing düyməsindən. Keçirəm bax ins e, home-a. Home-da tutaq ki, abzaslar arası məsafə, bir dənə abzas seçək. Burada bir abzas seçək yaxşı tərsə bu bunu əvvəlki vəziyyətinə qaytaraq əvvəlki vəziyyətinə qaytardım. Hamsını seçirəm. Tutaq ki, bu 16 şrift olsun. Aha. 16 şrift oldu. Deyirəm ki, bax hal-hazırda bu mənim abzasım, düzdür? Bu abzasdan əvvəldə abzaslar, sonra da abzaslar. Bu abzasımı seçirəm və Home lent tabındakı paragraph lent qrupunda line spacing düyməsi var. Ora daxil oluram. Əvvəlcə birinci hissələr neyin yer? Bax birinci bəyə bilər. Bu əmirlər sənin abzasının daxilindəki cətlər arasına boşluq qoyur. Bax, görürsüz boşluqları təyin eləyik. Bir də onun ən sonunda bir əmr var. Add space before paraqraf özündən əvvəlki paraqrafdan bu qədər məsafə olsun. Bir də remove space after paraqraf özündən, belə deyək, sonrakında da bu qədər məsafə olsun. Baxın, hal-hazırda paraqrafın yeri dəyişir digərlərinə nisbətən. Bunu başqa hardan edirəm? Paraqrafın kontekst menyusunda spacing bölməsində deyirəm özündən əvvəlki bax görsül preview hissəsində görünür. Bu qədər məsafəli olsun. OK işarəsinə klikləsəm baxın məsafə böyüdü. Cavab A variant. 216-cı sual. MS Word 2019-da fayl recent son istifadə olunmuşlar bölməsində ən son açılmış sənədlərin maksimal sayı. Deyirəm ki, recent hissəsində sənədlərin sayı minimum 0-dır, maksimum 100-dür. O zaman cavab E variant. Susmaya görə də 25 dənədir. Onu hardan təyin edirik? Fayla daxil oluruq. Burada options-a keçirik. Options bölməsində advanced, yəni təkmilləşdirilmiş ayarlara keçirik və burada recent document hissəsi var. Baxın, recent documents hal-hazırda 0 dənə göstərir. Mən bunu smayə görə 25-ə edirəm. Smayə görə nə deməkdir? Yəni belə deyək, proqram açılarkən yüklənmək üçün 25 dənə burada son istifadə olunmuş fayl görünür. 217-ci sual. Şəkildə göstərilmiş lent qrupu hansı lent tabına məxsusdur? Deyirəm view lent tabına. Məxsus olan zoom lent qrupudur. View-a keçirəm. Burada zoom lent qrupu var. Burada mən baxım, bu isə klikləsəm, sanki status barın üzərindəki bu düymədir. Burada mən hər hansı bir zoomu seçə bilərəm. Tutaq ki, deyirəm 150 zoom olsun. Baxın. Sonra bu əmrə klikləsəm 100 zoom olur, avtomatikdir bu. Susmaya görə zətn 100%dir. One page eləsən, səhifədə, yəni ekranda bir səhifə görünəcək. Bax, bir səhifə görünür ekranda. Multiple page eləsəm, birdən çox görünür. Page view eləsəm, artıq mənim səhifəmin, yəni sənədimin səhifəsi eyniləşmiş bir formada görünəcək. Aydın oldu? Cavab C variantı. 218-ci sual. Cari sənədə password to open, yəni açmaq üçün parol əmri hansı lent başlığının köməyi ilə daxil edilir? Deyirəm fayl. Keçirən faylıma save as-a daxil oluram və save as-də tools bölməsindəki general əmrinə daxil olunsam, baxın burada yazılır ki, password to open. Açmaya görə kilidi. Uy. Cavab E variantı. 219-cu sual. Sənəddə istifadə olunan sətirlərin sayı hansı lent tabından baxmaq olar? Günün görəy hardan baxa bilərəm mən. Deyirdim ki, yadınızda səz istəyə bilər. Mənə desə ki, sütunların, sütunların yox, daha doğrusu, abzasların, yəni paraqrafların nömrələnməsini hardan edirəm mən, yəni hardan bu əmri icra edirəm? Deyirəm o xondakı paraqrafda bax bu əmrlərdən. Numbering əmri ilə. Sən nömrələyirsən, nəyi nömrələyirsən? Abzasları nömrələyirsən. Sənətdindəki bütün abzasları bu əmr vasitəsilə nömrələyirsən. Bax bütün abzaslar nömrələnəcək. Sonra digər şeyi, sətirlərin nömrələnməsi. Sətirlərin nömrələnməsini sən hardan edirsən? Layout-da Lines Numbers əmri var. Line Numbers. O zaman sənin sətirlərin nömrələnəcək. Sol tərəfinə baxın, nömrələnir bütün sətirlər. Bunu başqa hardan edirəm mən? Bunu başqa hardan eləyirəm? Page Setup-un context menyusuna daxil oluram. Layout hissəsində Line Numbers əmri var. Burada deyirəm ki, məsələn, continuous. Mən burdakı, tutaq ki, OK işarəsini götürsəm o zaman nömrələmə silinəcək. Baxın nömrələmə itdi. Bura mən başqa hardan daxil olurdum? Print təmri vasitəsilə Control P-ni klikləyirəm. Burada Page Setup əmri var. Yenə Layout-da Line Numbers-a daxil olursan, Add Line Numbering eləsən OK, OK. Baxın o zaman səhifəm nömrələnəcək. Daha doğrusu sətirlərim. Niyə nömrələnmədi bu? Bir dəqiqə. Əlbəttə ki, yaddaşa vurmadım. Add Line Numbering a continuous. Okay. Okay. Başla. Nömrələnmə davam edəcək. Sonra dediy hərdadadır? Layout-dadır. Lend tabı deyir ha. Lend qrupu desə, burada page setup verirsə, bax yanlış götürərsiz. 220-ci sual. Links lend qrupu hansı lend tabına məxsusdur? Deyirəm insert. Insert-dadır bu links lend qrupu. Sonra Keçirik 21-ci suala. Tracking lend qrupu hansı lent tabına məxsusdur? Tracking nə idi? Az öncə bu haqqda danışdıq. Dədik ki, review lend tabında tracking və changes lend qrupu var ki, bunlar bir sənədin iki mütəxəssis tərəfindən müqayisəsi üçün istifadə olunur. Tutaq ki, mən öz səhflərimi burada qeyd eləyirəm ki, bax tutaq ki, bunu yanlış yazmısan, bunu yanlış yazmısan, bunu yanlış yazmısan. O həmin şəxs də qəbul eləyirsə accept düymənə klikləyir. Yox, qəbul eləmirsə reject düymənə klikləyəcək. Aydın oldu? Deyirəm review lent qrupundadır. Lent tabındadır, yəni bu qrup tracking qrupu. 222-ci sual. Sənədi müqayisə etmək üçün, yəni birləşdirmək üçün, e, müqayisə etmək və birləşdirməkdir, aha. Bu isə diqqət eləyək. Hansı lent tabında var? Deyirəm review-dadır. Review lent tabında var. Daxil oluram mən versiya sənədimə. Baxın, review-da component qrupu var və component lent qrupunun 2 nə alt təmir var. Component sənədləri müqayisə etmək və combine sənədləri birləşdirmək iki sənədi vahid bir hala gətirir. Sən combine əmrini klikləsən, o zaman sənə deyəcək ki, siz hansı sənədləri müqayisə eləy? Məsələn, burdan bunu seçdim, burdan da başqasını seçirsən və OK düyməsini klikləyirsən. Bir də var combine əmrini kliklədikdə, yenə deyir, hansı sənədləri birləşdirim? İkisini də sən kompüterin yaddaşından seçib göstərə bilərsən. Aydın oldu? Cavab D variantı. 223-cü sual. Arrange land qrupu hansı lent tabına məxsusdur? Arrange land qrupu həm layout lent tabında var, həm də demişdim ki, yaddınızsa, format tabında var. Məsələn, bir fiqur əlavə eləyək, burada görək. Shape şey, formatda baxın arrange var. Şəkil əlavə etsəydim, o zaman yazırdı picture format və burada arrange land qrupu olardı. Aydın oldu? Ona görə deyirəm ki, baxaq home lent tabında yoxdur, picture format. Cavab B variantı. Layout təsviri layoutu götürədim. Məlim, bunların ikisini də bir yerdə verə bilərlərmi? Xeyr, verə bilməzlər, ayrı-ayrı variantlarda. 224-cü sual. MS Word mətn redaktorunda sənədin neçə görünüş rejimi var? Keçirəm Word sənədimə. Lend, e, View lent View lent tabındakı View lent qrupuna keçirəm. Baxın, Read mode, Print layout, Web layout, Outline və Draft. 5 dənə mənim görünüş rejimin var. O zaman cavab A variantıdır. Aydın oldu. Hər bir görünüş rejimi haqqında da məlumat vermişəm. Videonu əvvəllərə baxa bilərsiniz. 225-ci sualda nə deyilir? Sənədə header and footer, yəni yuxarı və aşağı sərlövhə, callan title daxil etdikdə hansı kontekstual tab aktiv olur? Deyirəm ki, əvvəlcə aşağı və yuxarı callan title əlavə etməkdən ötürü insert lent tabının header and footer lent qrupuna daxil oluram. Və burada məsələn bir yuxarı yağdı, aşağı sərlövhə daxil elədik də mətnə. Bu zaman Heat and Food adlı bir kontekstual tab açılır. Və burada sən bir sıra əməliyyatları icra edə bilərsən. Aydın oldu? O zaman adı nədir onun? Heat and Food adlı kontekstual tab. Cavab E variantı. 226-cı sual. Sənəddə şaquli istiqamətli mətn yazmaq mümkündürmü? Deyirəm ki, sənəddə şaquli istiqamətli hal-hazırda üfüqi istiqamətli yazıram. Mən bunun tərsinə, yəni şaquli istiqamətli yaza bilərəm? Xeyr. Nə vaxt yaza bilərəm? Tutaq ki, məsəl üçün, tutaq ki, və burdan bir cədvəl əlavə eləyirəm. Cədvəl əlavə elədim. Və həmin cədvəldə tutaq ki, belə bir cədvəl əlavə elədim. Burada yazıram Bakı. Məsəl üçün yazdım Bakı. Bu zaman layout-a daxil oluram və layout lent tabında Alignment lend qrupunun text direction əmri. Baxın, tərsinə yazdıq. Üfüqi formada yazdı. Demək ki, olur. Amma nə zaman? Cədvəlin daxilində başqa deyirdim ki, hər hansı bir fiqurun daxilində. Fiqurda məsələn Bakı yazıram. Bu zaman şey format, yenə mənim üçün var text direction əmri var. Yenə tərsinə çevirirəm. Bir də textboxun içində mən həmin mətni çevirə bilərəm. Textboxa əlavə eləyirəm. Burada da yazıram Bakı və onu çevirirəm tekst ayrı kişi nömrə ilə. Demək ki, olur. O zaman cədvəl daxilində mümkündür. Bəli, cavab A variantı. Siyahılarda xeyr, sənəd sütunlara böləndə xeyr mümkün deyil, yanlışdır. Yalnız şəkil kimi şəklində yazmaq olur. Cavab A variantıdır. 227-ci sual. Sənəddə hər hansı bir sözü seçmək üçün hansı əməliyyatdan istifadə edilir? Sözün üzərində mausun sol düyməsini 2 dəfə sıxmaq bəli, cavab A variantı keçirəm sənədimə. Məsələn Rusiyaya sözünü seçmək istəyirəm. 2 və sol düyməni klikləyirəm. O zaman seçiləcək bu. Və ya hətta, və ya hətta F8 düyməsini 2 dəfə klikləyirəm. O zaman yenə mənim sözüm seçiləcək. 228-ci sualda nə deyilir? Home Land tabının Font Land qrupuna aid olan əmrlər. 1. Change Case, 2. Font Size, Replace əmri Editing Land qrupundadır. Underline və bullet isə deyirəm paraqraf lent qrupundadır. 1 2 4 cavab A variantı. Keçirəm sənədimə. Home lent tabının font lent qrupunda baxın font size var, font name var, decrease indent, increase indent var. Burada change case əmri var, clear formatting var, bold əmri, italic əmri, underline əmri, strike through-u, subscripti, superscript kimi bəzi əmrlər var. Bullet di paraqrafdadır, replace di editingdədir. 229-cu sual. Smart Art əlavə edilərkən hansı kontekstual tablar açılır? Keçirəm sənədlə. Tutaq ki, məsəl üçün burdan bir aha, burdan bir sənəd əlavə edeyim. Burdan bir insertə daxil oluram. Smart Art əlavə elədikdə o zaman 2 dənə kontekstual tab açılacaq. 1. Format tabıdır. Format tabı, çünki axı bu şəkil formasındadır. Bir də de design tabı açılır. Deməli, format və dizayn. A variantı yanlışdır, B variantı yanlışdır, layout verib, C variantı yanlışdır, D variantı SmartArt və e, SmartArt Design və Format tabları açılır. D variantı. Və burdan da nə edə bilərsən? Bunun dizaynını dəyişə bilərsən, məsələn, başqa bir formada olsun. Formatdan da bunun kənar rəhlərini, yəni tutaq ki, bax bu kvadratların kənar rəhlərini dəyişə bilərəm, içinin rəngini dəyişə bilərəm və sər yazının şəklini dəyişə bilərəm burada aydın oldu, ölçüsünü dəyişə bilərəm. Burdan onları özüm təyin edirəm. 230-cu sualda: "Screenshot əmri Insert lent tabının hansı lent qrupuna məxsusdur?" Screenshot vasitəsilə sən ə, sənədə bir illüstrasiya, təsvir əlavə edirsən. Cavab A variantı. Daxil oluram, bax Insert-ə. Illustrations lent qrupunda Screenshot əmri var. Ekranın ə belədir. Cari təsvirinə, yəni ani anda olan təsvirinə ekrana qoyur, yəni gətirir. Sən burada hər hansısa bax, mən bilirəm ki, bunun arxasında bu var, düzdür? Ona görə screenshot təmrinin alt əmrində bu şəkli qoyub bir başa ki, bunu əlavə elə. Yox, özün istəyirsən ki, burdan hər hansı bir yədəkəsəsən, o zaman screenshot əmrinin alt əmrına screen clipping-ə daxil olursan və burdan tutaq ki, deyirəm mənə bax bu cümlə lazımdır, bu sual lazımdır ki, tələbəyə verim. O zaman burada aktiv olacaq o. Daha sonra 231-ci sualda nə deyilir? Cədvəllərlə iş zamanı hansı kontekstual tablar açılır? Səhərdən baxmışıq buna. Table Design və Layout tabları. Bir cədvəlim var idi zətn burada, səhv etmirəmsə. Aha. Vaxt cədvəllə daxil olmaqda 2-dən tap gedir. Table Design. Mən onunla cədvəlimin dizaynını dəyişə bilərəm, rəngini dəyişə bilərəm, formatını dəyişə bilərəm. Layout-dan da bəzi əlavələr edə bilərəm ki, sətir və yaxud da sütunun əlavə olunması, silinməsi də, əllə çəkilməsi də, xanaların birləşdirilməsidir, ayrılmasıdır, avtomatik birləşdirilmədir, içərisində mətninin istiqamətinin dəyişdirilməsidir və yaxud da düstur formasında yazılmasıdır. 232-ci sual. MS Word mətn redaktorunda əgər mətnin böyük bir abzası, kiçik əvəzinə, böyük bir abzası kiçik əvəzinə böyük hərflərlə yazılıbsa, aha, səhvi düzəltmək üçün hansı əmr daha sərfəlidir? Demək, mətnin böyük bir abzasını sən Caps Lock əmrinkilikləməsən, yəni düyməsini basılı saxlamasan, bilmədən böyük yazmırsan. Tutaq, bax bir dənəsini mən yazım. Burdan bir abzası əlavə eləyirəm. Bax, aha yazıram Azərbaycan demokratik dövlətdir. Bunu qeyd etdim, doğrudur. Səhifənləmişəm bunu. Seçirəm Homeland tabının font təmrində Fontland qrupunda Change Case təmr var. Deyirəm Sentence Case. Və sonra birinci hərfin böyük olur. Yəni cümlənin ilk hərfi böyük olur, digərləri nə olur? Kiçilir. O zaman deyirəm Home Font aha font var burada. Əmr olaraq soruşdu idi. Deyərdim ki, hansı əmirdi? Change case əmridir. 233-cü sual. One page əmri hansı lent tabına məxsusdur? Deyirəm View lent tabına məxsusdur. Mən View lent tabına keçirəm burada. Page e Bu daha doğrusu zoom hissəsində van page eləyirəm. O zaman mənim sənədimin ekranımda sadəcə sənədin bir səhifəsi görünəcək. Multiple page eləsəm, çox səhifələr görünəcək. Bə hal-hazırda 3 dənəsi görünür. Page view eləsən, o zaman bir səhifəmi enləndirir ki, mən onu daha rahat görə bilim. Demək, E variantı. 234-cü sual. Lentin gizlədilməsi və ya göstərilməsi mümkündür yalnı baxaq haralardan. Bax burdakı lentin gizlədilməsi və yaxud da görünməsi mümkündür. Eee burdan deyil. A bizim vaxtımızda, yəni Word 2010-da məsələn burda var idi o əmr. Sonra burda e, sual işarəsi var idi. Eyni ilə, eyni ilə. File Explorer-də olan kimi sual işarəsinin yanında bir əmr var idi. Ona kliklədikdə bax lent tabları yığılırdı və yaxud da Ctrl F1-i kliklədikdə açılırdı və yaxud da yığılırdı. Üç yerdən idi. Bizdə isə hardadır? Display options var. Ribbon display options onun görünməsi ilə bağlı ayarlar. Bu hissəyə daxil olursan, deyirsən auto hide ribbon gizlədir. Sonra show tabs tabların adını göstərir, lent qrupları gizli qalır və yaxud da deyirsən ki, show tabs and comments. Tabları və onun əmirlərini burada göstərir sənə. O zaman deyirik ki, minimize idarəçi düymə vasitəsilə xeyr. İndi bizim vaxtımızdakı ilə gedib Control F1 düyməsi, tabların sağ kənarındakı bu düymə, bir də minimizer ribbon əmri ilə. Doğrudur. 2 3 4. Cavab A variantı. Dəyiyim kimi 2010-la gedib bu sual, 2010-da da File Explorer-də olan kimi iç yerdədir. Bir burada minimizer ribbon, bir burada kəmir, bir də Control F1 düyməsi. Cavab A. 235-ci suala baxırıq. Language əmri hansı lent tabında yerləşir deyir. Əvvəlcə keçirəm mən sənə demə. Deyirəm ki, Review lent tabında Language bölməsi var ki, yəni lent qrupu var ki, burada iki əmrim var: Translate və Language. Translation sözlərin belə deyək, məsələn, Azərbaycan demokratik dövlətdir cümləsini yazmışam, burada onu ingilis dilinə, yax da fransız dilinə, başqa bir dilə çevirib burdan kopyalayıb təzədən bura qaytara bilərəm. Yəni translate eləyirəm. Baxın çevirmə. Bir də var language. Language nədir? Bu istədəm mən sənədimin redaktə dilini, yəni proofing-in dilini dəyişə bilərəm. Buna kliklədikdə o zaman bir hissə gəlir. Burada deyirəm set proofing language. Yəni mənim mətnimin redaktə dilini dəyiş. Buna başqa hardan girirəm mən? Faylda, options-da Language bölməsində girirəm. Baxın, Language and Proofing bölməsi. Onun üzərində də display language-ləri, yəni proqramın özünün dilini dəyişirəm. Demək, sual düşə bilər ki, mən sənədin redaktə dilini haralardan dəyişə bilərəm? Review language, File option language. Bəs desə ki, proqramın dilini File options language-dən dəyişə bilərəm. İndi burada mənə lent tabı deyirsə, mən review-nu götürməliyəm. Lent qrupu kimi deyirsə. Aydın oldu? Burada da baxıram, əmri hansı lent tabının altında yerləşir deyirsə, deyirəm review. Axı, LanguageWise birbaşa faylda deyil ki, fayla daxil olursan, sonra options-a daxil olursan LanguageWise-a gedirsən. Aydın oldu? Bu isə birbaşa review-un altındadır. 236-cı sual. Səhifənin və ya sənədin sonunda hər hansı söz və ifadə ilə bağlı izah vermək üçün istifadə olunan footnote təmir hansı lent tabında yerləşir? Deyirəm reference-də. Reference-də yerləşir və buradan mən footnote vasitəsilə səhifənin sonunda, endnote vasitəsilə də sənədin sonunda hər hansı bir sözə və yaxud cümləyə izah verə bilərəm. C variantı. 237-ci sualda nə deyilir? Find dialog pəncerasında hansı axtarış şərti yoxdur? mən buna nəzər yetirməkdən ötürü home lent tabının editing lent qrupundakı find əmrinin alt əmri olan advanced finda daxil oluram. Və advanced finda daxil olduqda seçdiyim hər hansısa bir söz, bax burada məsələn bir söz seçmişdim, kursor bir sözün üzərində idi. O zaman həmin söz yazıldı bura. Həmin sözü deyir axtar. Və burada bəzi mənim axtarış şərtləri var. Mənim üçün axtarış şərtim var. Birinci search deyir, axtarış hardan olsun? o Ol ola bilər, yəni bütün sənəddə ap ola bilər. Ap nəyə görə deyir? Kursordan yuxarıdakı sənəddə, yəni sənədinin kursor hansında dəsə, tutaq ki 3-cü səhifəsinin ortasında, düzdürmü? 3-cü səhifəsinin ortasından yuxarıda axtar bu Siyanov sözünü. Down isə kursordan aşağıdakı hissələrdə axtarır. Match case bu zaman böyük kiçik hərfi nəzərə alır. Məsələn, böyük hərfdən yazmırsan Siyanov, o zaman qarşıya ancaq böyük hərfli Siyanovlar çıxacaq. Yox, burada match case-in qarşısına OK işarəsi qoymasan, həm böyük hərf, həm də kiçik hərf qarşıya çıxacaq. Find full words only əmri ilə, tutaq ki, Siyanovun sözü yazılıb bir yerdə mənsubiyyət şəkilçisi ilə bircə, o zaman o da qarşıya çıxacaq. Sən burdama desən ki, yalnız sözün tam hissələrini tap. Hə o zaman o çıxmayacaq qarşıya. Use will cards əmri var. Sounds like var ki, məsəl üçün tələffüzləri ingilis dilində eyni olanlar, yazılışları ingilis dilində eyni olanlar qarşıya çıxsın. Ön sözlər, son şəkil, ön şəkilçilər, son şəkilçilər qarşıya çıxsın. Ignore parking characters, ignore white space xarakter kimi bəzi axtarış əmrləri var məndə. Aydın oldu? İndi gələcək görə hansı yoxdur. Use will cards var idi match prefix var idi. Space characters var idi, match prefix var idi. Amma special symbols, yəni xüsusi simvollar yox idi. Belə bir axtarış şərti mənə verməmişdi. 238-ci sual. View tabının zoom əmrinin icrası ilə mətnin görünüşünün 300%-dəki artırılması mətnin çapı zamanı şriftin ölçüsünə necə təsir edir? Heç bir təsir etməsə. Bununla bağlı amma başqa bir formada bir sualımız var idi. Səf etmirəm isə 190-larda yəni 180-lərdə idi. Deyildi şriftin ölçüsünü artırsam çapa necə təsir edir? Heç bir təsiri olmur. Sadəcə sən görünüşü artırırsan, bax görünüşün zoom-unu artırırsan ki, daha yaxşı görəsən. Bunun çapı heç bir təsiri yoxdur. Mən bunu hardan bilirəm? Ctrl P əmrini klikləsəm, o zaman bax görürəm, obşi sənəd çap olunacaq. Demində bu hissə yox. 239-cu sual. Borders and Shading dialoq pəncərəsi hansı lent tablarından açmaq mümkündür deyir. Deyirəm ki, Borders and Shading-i əvvəlcə Home lent tabının və Paragraph lent qrupunda Border səmir var. Bunun alt təmir olan Borders and Shading pəncərəsi. Aydın oldu. O zaman deyirəm Home var. Sonra keçirəm mən Insertə daxil oluram. Insertdə bununla bağlı heç nə yoxdur. Bir dəqiqə. Aha. Bura bir cədvəl əlavə eləyim mən. Cədvəl əlavə edirəm. Tutaq ki, insert bir cədvəl əlavə etdim. Cədvəl əlavə etdikdə Table Design adlı bir pəncərə açılır. Və burada mən deyirəm Borders-un alt təmir var. Borders and Shading pəncərəsi. Burdan da girirəm. Deməli, Table Design olmalıdı. Design var. A, o design deyil. Gözüm bir dəqiqə. Sonra Layout-da, Layout-da görək varmı? Baxaq, baxaq, baxaq. PSC-yə baxıram. Layout-da select-ə daxil oluram, yoxdur. Properties-ə daxil oluram, burada da yoxdur. Burada yoxdur. Sonra design-a keçirəm. Design-da yoxdur burada. Bunun cədvəldə nə adiyyat var, amma layout-a da daxil oluram. Layout-da artıq qarşımıza çıxacaq xaralar. Deyirəm ki, PSC tap əmrinin dialog pəncerasında bax borders and shading pəncərəsi var. Bir də fayl menyusunda print deyə yazdızsa. Bax burada page setup da Borders and Shading pəncərəsi var. Bax sizinlə birgə hər bir yerə gedirəm ki, daha yaxşı nəzərinizdə qalsın. Home, File, bir də 1 2 var, 1 2. 5 də var, Design. A burada doğru deyilmir. Design olmalı deyildi. O. Table Design olmalı idi. Bax Table Design yazmalı idi. Görürsüz adı təkcə Design deyil. Design olsa mən nə bilim bəlkə bunu deyir. Ona görə table design yazmalı idi. Məni tərəddüdə qoyan bu oldu. Aydın oldu, cavab A variantı. Ümumiyyətlə borders and shading pəncərəsi 4 yerdədir. Home, File, Design, yəni table design bir də Layout-dadır. 4 dənə, bunu yaddaza saxlayım. Əvvəlcə File hissəsinə keçirəm, File menyusuna və burada Print hissəsinə daxil ola bilərəm. Başqa Print-ə necə daxil oluram? Oluram, Ctrl P-ni klikliyirəm və məni print atır. Yəni printer atır mənə və bu zaman mən printin bəzi xüsusiyyətlərinə baxa bilərəm. İndi proqramımızda düymə yaşandı. Aha, mənə printi atdı. Printdə yuxarı hissədə copies, yəni kopyaların sayını görə bilərəm mən. Bu hissədə printerimin növünü seçirəm mən. Məsələn, faks olsun, yaxud da başqa bir printer olsun, hər hansısa bir printer qoşulsa kompüterimizə. Və burada bir əmr var, print all pages, yəni bütün səhifələri çap elə. Soru var print selection. Hal-hazırda bu deaktivdir. Bunun deaktiv olması səbəbi var. Çünki mən hər hansı bir şey seçitməmişəm mətndə. Tutaq ki, məsələn, Azərbaycan və ya rəsmi adıyla Azərbaycan Respublikası sözünü seçirəm və Ctrl P-li klikləyirəm. O zaman görəcəm ki, settings hissəsində bu print all pages-in alt əmri olan print selection aktiv oldu artıq. Çünki nəsə seçdim. Var burada print current page. Current page nədir? Tutaq ki mənim 100 səhifəlik sənədim var və current page-i klikləmişəm. O zaman kursorum hardadsa, hansı səhifədədsə, ancaq o çap olunacaq. Demək current page nədir? Cari səhifə çap olunur. Və custom print var burada. Custom print nədir? diapazon daxil edirəm. Deyirəm ki, tutaq ki 100 səhifəlik sənədimdə 2-ci səhifə çap olunsun, 8-ci səhifə çap olunsun, 23-dən 56-ya qədər olan səhifələr çap olunur. Bu zaman 23, 24, 25 yazmağıma ehtiyac yoxdur. 23 tire 56 yazsan bəs eliyir. Bəs burada mən nə biləcəm ki, mənim neçə səhifəm çap olunur? 56-dan 23 çıxırsan, eliyir 33. Üstünə 1 gəlirsən, eliyir 34. Burda 8 var, eləyir 35, burada da 2 var, eləyir 36. Deməli mənim 36 səhifəm çap olunacaq. Aydın oldu? Bəzən misallarda qarşımıza çıxır ki, 20, məsələn, 2823356-da neçə dələrək lazım olacaq A4? O zaman sayıram 2 1, 8 var burada 2, hə 23 56-nı çağımağa görə, istifadə etməyə görə. 56-dan mən 23 çıxıram və yazıram ki, mənim 34 səhifəm çap olunacaq. Sonra burada print one sided var. One sided nə deməkdir? Yəni bir A4-ün sadəcə bir üzündə çap prosesi keçsin. Manual print on both sides əmrini klikləsəm, o zaman iki tərəfində də, yəni bir A4-ün o izli bu izli deyilir ya, elə çap prosesi gedəcək. Manually də, yəni özüm əllə dəyişirəm, o deməkdir. Sonovar burada collate dəmri, kollektivləşdirilmiş format. Tutaq ki, mənim 100 səhifəlik həmin sənədimi çap elətdirmək istəyirəm, 200 nəfər arasında və 200 nəfər arasında mən çap elətdirmək istəyirəm. Məsələn, Günel, e, Muhamməd və Fərid arasında çap elətdirmək istəyirəm. Collate dəmri klikləsəm, birinci Günel'in o bütün mətnini çap olunacaq. Yəni bütün sənəd çap olunacaq. Sonra Muhamməd üçün çap olunacaq, sonra Günel üçün çap olunacaq ə daha doğrusu fərd üçün. Yox, mən burada an collate-i dəmiriklikləsəm, də o zaman onda Günelin 1-ci sənədinin 1-ci səhifəsi, Muhammədənin sənədinin 1-ci səhifəsi və Fərdənin sənədinin 1-ci səhifəsi çap olunacaq. Sonra Günelin 2-ci, Muhammədənin 2-ci, Fərdənin 2-ci. Aydın oldu? Yəni kollektivləşdirilməmiş formada olacaq. Portrait orientation var, onun orientasiyasını dəyişə bilərəm. Mən landscape formaya qoya bilərəm. Baxın, o zaman çap və rəqəminin ölçüsü dəyişəcək alban formasına keçəcək. Late hissəsində mən artıq burdan ə, bu hissəyə gedirəm page size bölməsinə, yəni vərəqimin, ə, sənədimin ölçüsü bölməsində mən vərəqimin ölçüsünü dəyişə bilərəm. Burdan birinci orientasiyanı dəyişirəm, portret qoyum. Aha. Deyirəm məsələn, olsun A3 formasında. Baxın, sənədim daha da böyüdü. Vərəqim böyük oldu. Yox, deyirəm A5 formasında olsun. O zaman vərəqim kiçik olacaq. Yox, deyirəm A4 formasında olsun. Özünüz də fərqi preview page hissəsindən görə bilərsiniz. Normal margins hissəsinə daxil oluram. Margins kənar boşluqlardır. Kənar boşluqları necə olsun? Mən normal deyəndə, yəni normal bir vəziyyətdə olsun. Yuxarıdan da, aşağıdan da, sağdan da, soldan da 2.54 sm hündürlüyü olur. 2.54 sm sol tərəfdən boşluq olur və s. Narrow hissəsinə klikləsəm, o zaman nə olacaq? Mənim sənədimin kənar boşluqları azalacaq. Və burada var. Kənar boşluqlarını artırmaq var. White hissəsi. White əmrini klikləsən, o zaman görərsən ki, baxın, sənədimin yénədir, mənim sənədimi sağda məsəldən boşluqlarını artırdı. Yuxarıdan artırmır, yuxarıdan normal qalır. Baxın, deyir top 254, sonra bottom 254 santimetrdir. Amma leftən right isə 5. 508 santimetr nə oldu? Həcmi böyüdü. Van page per sheet var. Yəni bir A4-də neçə dənə sənədim çap olunsun? Gəlin bunu normal bir vəziyyətə gətirim mən. Aha, bunu da normal vəziyyətə gətirirəm. Deyirəm ki, van page per sheet əmrində mən bu əmri klikləsəm, o zaman bir A4-də bir dənə sənədimin səhifəsi çap olunacaq. Yo, 2 page per sheet əmrini klikləsəm, bir A4-də mənim sənədimin 2 səhifəsi çap olunacaq. 4 eləsəm 1 A4-də 4 səhifəsi, 6 eləsəm 6, 8 eləsəm 8, 16 eləsəm 16 dənəçi çap olunacaq. Aydın oldu? İndi gəlin biz bu dediklərimizi misallar üzərində tətbiq eləyək. 240-cı sualda nə deyilir? 40 səhifəlik sənədim aşağıdakı formada çapə verilən zaman page bölməsinin 3-10, 17, 20 nömrələri daxil edilmişdir. Page bölməsinə, yəni bax bu hissəsinə deyir ki, 3-10 yazmışam bir tire 10 yazmışam. Sonra yazmışam, deyir 17, sonra tire qoymuşam, yazmışam 20. Nə deyir məndən? Neçə dənə A4 lazımdır sənə? Əvvəlcə birinci mən print məsələsinə nəyə baxmalıyam? Baxım bu hissəsə baxmalıyam. Bu hissəsə baxmalıyam. Yazılır ki, print all pages. Nə deməkdir? Bütün səhifələri çap elə. Amma deyir ə, entire document odd page only. Nə deməkdir odd page? Deyir ki, tək səhifələri yalnız çap elə. Bax, tək səhifələri çap eləməliyəm. Və aşağıda da qeyd eləyir ki, bu aralıqdakıları çap elə ha. Mənə deyir ki, aralıqda 3 olsun çapda. 4 olsun, 5 olsun, 6 olsun. Sonra 7 olsun, 8 olsun, 9 olsun, 10 olsun. 3-10-u açdım burada. 17 olsun və 20 olsun. Və bunlardan da təhlələri seçməliyəm. Deyirəm 4-ü seçmirəm, 6-nı seçmirəm, 8-i seçmirəm günəyl, 10-nu seçmirəm, 20-ni seçmirəm. Və baxıram ki, qalır 3, 5, 7, 9, 17. Sonra nə deyir? Print one sided. Bu hissəyə baxmalıyam. Deyir bir üzü çap olunsun. Aha. Bir də baxıram, deyir ki, one page per sheet. Bir A4-də bir dənə səhifəm çap olunsun. Okay. Nəstanə mənim vərəqim çap olunacaq. 1, 2, 3, 4. 4 dənə və rəqim çap olunacaq. Səhifəm çap olunacaq və neçə dənə kopya lazımdır? 3 dənə. O zaman 4-ü vururam 3-ə. Elədi 12 A4. Ayrılıq oldu əziz tələbələr. O zaman deyirəm burada 12 səhifə. 241 Bu yox. Qismədiz, onu çaxdım mən. 3. 7-ni niyə seçmədiz? Hani 7? dəyə 3 5 7 9 Aa, 17 idi. A, səhv. A, bunu seçməmişəm. Altına xəçişəmişəm, seçməmişəm. 5 hə, olur. Təşəkkürlər. Bəli. 5-i 3-ə vururam 15. 15. Aha. Bir balaca diqqətsizlik olur. Ona görə görürsüz diqqət, vacib diqqət. 241-ci sual. Sadəcəcə artıq 12-nin yarısı olduğu üçün səhərdən dərs keçən bir insan üçün bir az diqqət çətin məsələdir. Sonra no, mən yani? köftüm ki, mən qaçırmışam. Mən hər dəfə orada nəsə qaçırıram ona görə. Hə, yaxşı eləyirsən. Diqqətli bax. Nə elədim? Düz eləyirsən. Sonra mənə nə deyir? Sənəd bu şəkildə çapa göndərilir. Neçə dənə vərəq istifadə olunur. Deyir ki, print custom range. Custom range nə deməkdir? diapazon. Hansı diapazondur? 1-6 aralığı. Aha, burdan yazıram. 1-6 aralığı, 8-12. 6-dan 1 çıxıram, üstünə 1 gəlirəm. Elə bu zaten -1, +1 apardı. Qaldı 6 səhifə burda. 1 8 var, bir də 12. 6-nın üçünü, eee, 1 8, bir də 12, 2 gələndə nəçə eləyir? Elədi de 8. Deməli mənim 8 dənə səhifəm çap olunacaq. Sonra məndə nə isəyir? Print one sided deyir. OK. One sided deyirsə bir üzü çap olunacaq. A major nədir burada Günel? Deyir ki 6 pages per sheet. Yəni bir A4-də 6 dənə sənin səhifən çap olunacaq. Mənim 8 dənə səhifəm var. Bir A4-də 6 dənə çap olunarsa, deyirəm Günel, bax biri bura gedir, ikisi bura, üçü bura, dördü bura, beşi bura, altısı bura. İkinci A4 lazım olacaq. Biri bura gedəcək, ikisi bura. Deməli mənim 6 dənə səhifəmi çap etməyim üçün 2 A4 lazımdır Günel. 2 dənə. Düzdürmü? 3 dənə. Hə. Bunu mən Paint programında göstereyim daha yaxşı. Yoxsa burada görə bilirsiniz. Ki i̇şte orada göstereyim daha yaxşı. Mən tamam, başa düşdüm. Mən tamam, 12 deyim. Mən bir 12 Geleceğim. Aha 12 deyim. Doğrudur. Bir deyik. Bir deyik. Ondan başa düşdüm. Geçin. Açılsın Paint programı göstereyim. ha içdən açıldı. O nə qədər açılıb. Oke, okay, bunu biraz sola qısaq. Aha. Dədim ki, indi e, demək, mənə lazım oldu bir daha bu hissəni üstündən keçirəm. Deyirəm mənə lazım oldu 8 səhifə çap olunacaq, 8 səhifə. E, və deyir ki, 6 pages per sheet, deməli 1 A4-də 6 səhifə çap olunacaq. 1 2 3 4 5 6. 2-ci A4-də də 1 2 qalır. Deməli, 8 səhifə döndəririk, 2 dənə A4 lazımdır. Neçəsə nə kopidir? 6 dənə. O zaman 2 A4-ü vururam 6-ya, eləyir neçə? 12 dənə A4. Yəni 12 dənə vərəq. Çünki bəzən tələbələr nəyin eləyir? Bilirsən nəyin eləyir? Səncə nəniyə bilər? Nə mantiqdən fikirləşə bilərlər. Tutub buna da yazırlar. Deyilər çay müəllim, digərlər də gəlsin bura. Mən deyirəm ki, əziz tələbə, sənə 6 dənə kopiya deyirsə, 6 nəfərlik üçün deyirsə, 8 səhifəni çap eləmək. O zaman A4-lər ayrı-ayr olmalı idi. Sən necə deyə bilərsən ki, e, mənim məlumatımın yarısı günelin səhifəsindədir. O necə olur? Ona görə deyirəm 6 dənə A4 lazım oldu. Aydın oldu bu isə, məntiq isə? Dedim ki, 12 dənə A4. Cavab D variantı. 242-ci sualda nə deyilir, Günel? 20 səhifəlik sənədim var. Və yazıram 20 səhifə. Hamsını yazmalısan ki, Günel, qarışdırmayasən. 20 səhifə var. Neçə dənə A4 lazım olacaq? Okay. Baxıram, deyir ki, print all pages və deyir ki, entire document, yəni bütün sənədi çap eləyəsən 20-sini də. Amma burada nə yazdıq, Günel? 10 bo sides. 10 bo sides demək nə deməkdir? Bir A4-də ee 2 dənə səhifə çap olunacaq. O zaman 20 səhifəni mən 2-yə bölə bilərəm çap etdikdən. Bəli. Aha. Deməli 10 dənə məhəlləlik A4 lazım olacaq. Sonra baxıram ki 4 dənə 4 dənə səhifədə. A isə olsun. Sonra baxıram ki deyir ki 4 pages per sheet. Yəni bir A4-də də 4 də dənə çap olunsun. O zaman yenə böləcəm bunu. Olub şey bəli, böləcəm 4-ə. Necə eləyir? 2 tam nə qədərdir? 2.5. Mən bunu onda 3 götürməliyəm. Üç. Doğrudur, 3 götürürəm. Deyirəm bir dənə A4 də var, 4 dənədir. Sonra ikinci A4 lazım olacaq, onda da 4 dənə olacaq. Üçüncü A4 də 이 səfərdə 2 nəs lazım olacaq. Amma yenə üçüncü də lazımdır. Deməli 3 dənə A4 lazımdır. 3 A4. Mənə neçə kopya deyir? Baxıram, 5 kopya deyir. 1 * 5-ə eləyir 15. 15 səhifə A4. Sonra keçirik növbəti sualımıza. Silək bunu. MS Word 2010-da 20 səhifəyə maliyyə sənəd aşağıdakı seçimlər əsasında çapə verilmişdir. Çap olunan 7-ci səhifənin nömrəsi neçə olar? Ha, qəşəng sualdır bu. Baxıram ki, 20 səhifədir cün. Va, bu isən qeyd eləməliyəm. Bilirsən nəyə görə? Günel 1 il qəbulda bura yazır ki, 20 səhifə yazıb yuxarıdan. Burada da yazır ki, 20, 15 tri, Günel 30. Hə, hə. 30 ola bilməz axı. Sən qabaqcadan deyirsən, səhifən neçə səhifədir sənədin? 20 səhifə. 20. Ola görə bax hər bişə 30 bir yazsam bir da 20yə gedir çıxacaq. Ay sağ ol. Ay sağ ol. Birinci bu hissəyə baxıram. Bax dediyim kimi çap məsələsində Günel birinci baxacağın hissə budur. Yazılı print all page və entire document. 20 səhifə obşi çap olunsun. Sonra deyir ki, one sided. Yəni bir A4-də biri çap olunsun. Sonra baxılan bir A4-də də bir səhifə çap olunur. Sonra 4-cü hissə bax bura baxmalıyam. Uncollateddir. Uncollated nə demək? Yəni sən 10 dənə kopya lazımsan. 10 dəfə də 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 bir olacaq. 10 dəfə bir çap edəndə 10 dəfə. Sənə bax birinci 10 dənə 1 olacaq. 1 1 1 1 1 1 belə 10 dənə olacaq 1. 1 2 3 4 5 6 7 8 9 10. Yəni 10 nəfərin birinci bir səhifəsi çap olunacaq. Sonra 10 nəfərin ikinci səhifəsi, ta ki 20 səhifə belə olacaq. Amma burada collated olsaydı, birinci bir nəfərin 1-dən 20-yə kimi 20 sənədləri çıxardı, sonra vəsait belə də gedərdi. Amma bax məndən nə soruşur? 7-ci səhifənin nömrəsi neçədir? Sayıram günə: 1 2 3 4 5 6 7. 7-nin nömrəsi neçədir? 1 Aydın oldu bu hissəni sənə nə vaxt lazım oldu? Bəzən tələbələr deyir, ay müəllim, mənə nəyə lazımdır? Bax, indi bildi. 244-cü sual. 25 səhifəyə maliyyə sənəd aşağıdakı seçimlər əsasında çapa verilib. Aha, nə deyir? Print all pages. 20 səhifəlik, 25 səhifəlik yazım, 21 səhifə. Nə deyir? Entire document odd pages only. Nə deməkdir, Günel? Təy səhifələr. 13 səhifəyə yəni, çap olunacaq, hə? Ay, sağ ol. Təy səhifələr. Təy səhifədirsə, Günel, bir-bir yazmağa ehtiyac yoxdur. 25-i 2-yə şey bölürsən, eləyir 12 tam nə qədərsə. Sən də bilirsən ki, ən yaxşısı belə. 25-dən 1 çıxıb 24. 24-ü 2-yə böləndə neçə eləyir? 13 oncu. 12, -12. 12, -12. 12 tək var, 12 də cüt. 25 deyilsə, deməli təkin üstünə 1-in də gəlsin. 12-yə gələk 1 eləyir, 13 də nə tək. 13 tək. Sonra günəl gəlirsən bura, one sided deyir, birüzlü. Amma deyir aşağıda 8 page per sheet. Mənə o zaman 2 dənə A4 lazımdı ki, 8 dənə səhifəmi çap edim, 13 dənə səhifəmi. 4 1 2 3 4. 1-dən A4-də 8 dənə getdi, ikinci A4 lazımdır. 1 2 3 4 və 5. Aydın oldu? Nəçədənə kopya deyir? 6 dənə. 6-nı 2 dənə A4 lazım oldu. 2-ni vururam 6-ya, edir günel 6, 6 dənə, 12 dənə daha doğrusu A4. Problem yoxdu çu burada. Doğğuram başa düşün. Käşək, käşək. Sonra günə bura keçirik. MS Word-də yeni 25 səhifə. Bax hamsını yaz çünül, bu başını niyə belə böyüdü? Hamsını yaz ki, sonra problem yaşamayasan. 25 səhifə. Sonra nədir? Current page. Nə deməkdir çünül? Cari səhifə. Və salam. Bir səhifə çap olunacaq. Burada current göstərici var, əziz tələbələr. Buranı silin. Burası sizə lazım deyil. Bax, current-ı görən ki, buranı silin. Bir dənə səhifəm çap olunacaq. Neçə kopya deyir? 6 dənə. 1-i vururam 6-ya. Nəsə A4 lazımdır mənə. 6 A4. Və salam. Burada 100 kopya olsaydı 100 A4 olardı. A4. Aha. 246-cı sual. 40 səhifə məali sənədim var. 40 səhifə yazıram günün 40 səhifə. 11-ci səhifənin nömrəsi deyəcəm. Gəlirəm hara günə? Custom hissəsinə. 40 səhifə desə də mənə customdakılar lazımdır. Bir dəqiqə, bir dəqiqə. A, customdakılar lazımdır günə. Deyirəm customda nə var? 3, 7, 8, 13 aralığı hamısı bir-bir yazım günə. Anladım. 12 və 13. Sonra günün mənə nə deyir? Deyir ki, one sideddir. Birinci çap elə, okey. Deyir bir page per sheet. Bir səhifədə bir A4-də bir səhifə çap olunusun. Aha. Və collateddir. Yəni kollektivləşirmiş formada 1 2 3 çap olunacaq. 11-ci səhifənin nömrəsini istəyir məndən. Baxıram. Mənim burada neçə dənə səhifəm var? 1 2 3 4 5 6 7 8. Birinci bu 8 dənə çap olunacaq. Düzdürmü? 3 kopyada. Papiriniz bu 8 dənə çap olunacaq. Məsələn, Muhamməd bəy üçün çap olunur. 3, 7, 8, 9, 10, 11, 12 günəl və 13. Sonra günəl sənin üçün çap olunacaq. Yenə 3, 7, 8, 9, 9, 10, 11 və 12, 13. Hələlik saxlayıram. 11-ci səhifə deyir. Sayıram günəl. 1, 2, 3, 4, 5. 6 7 8 9 10 11. 11-in nömrəsi nə oldu günü? 8. Tamam, 8 olmuşdur. Aha, başa düşdün bu isəni. Bəli, bəli. Bə. Okay, keçəy süpə gedirik. 347-nə nə deyilir? Sizə elə mən başqa qəbulların da ə, print məsələlərini inşallah gətirəcəm Allahın izniylə. Sadəcə başqa yerdədir, bir adam atmalıdı onlara mənə. 247-ci sualda nə deyilir? 20 səhifə maliyyə sənədim var. 20 səhifə. Yazıram bunu. Current page deyir, heç yazmağıma ehtiyacı yoxdur. Current page deyirsə nə olur Cüneyd? Sadəcə 1 səhifə çap olunur. Hə, istəsə 1 vərəq. Bəli, neçəsə nə kopyadı? 15. Ondan neçəsə A4 lazım olacaq? 15. Başqa. 15 dənə A4 lazım olacaq. 248-ci sualda nə deyilir? MS Word 2019 proqramında contextual ribbon tabs, yəni kontekstual lent tabları, köməkçi lent tabları hansılardır? Mən bunu hər zaman bilirəm. Fayla daxil oluram, options-a keçirəm. Burada customize ribbon hissəsi var. Lenti fərdiləşdir. Və bura daxil olduqda baxın, main tabs eləyirəm, əsas tablar görünür contextual tabs, yəni tool tabs-ı elədikdə isə sadəcə kontekstual tablar, köməkçi tablar görünür. Bax, design var, format var. Sonra başqa hansı var? Layout var. Sonra burada equation var. Bax, bunlar köməkçi tablardır. Grafik format, 3D model və s. kimi köməkçi tablar var. İndi görək hansılar var burada. Home əsas tabdır. Layout var idi. View əsas tabdır. Format var idi design, variety, insert əsas tapdı, reference əsas tapdı. 2, 4 və 5. Əsasən qəbula düşənlər layout, -dı, format və design və equations 4 dənəs düşür. Makroların hansı növləri var? Makroların əmirli makrolar var. İstifadəçi makrolar var. Bir də makro funksiyalar var. Makroların üç dənə növü var. Bax bunları əzbər bilməliyik. Əmir, istifadəçi və makro funksiyalar. 1, 2 və 4. 256-cı sual. Hansılar mətnin formatlaşdırılması aiddir? Bir var mətnin redaktəsi. Məsələn, tutaq ki, Notpad-də mən hər hansı bir məlumat yazıram və yaxud da məlumatı silirəm, yerinə başqasını yazıram. Bu adlanır redaktə. Bir də var. Hər hansı bir Word proqramında məsələn bir sözü seçirəm. Həmin sözün home e, lent tabı vasitəsilə qalınlaşdırıram, altından xətt çəkirəm, rəngini dəyişirəm. Buna deyirəm artıq formatlaşdırma. İndi görək, deyir formatlaşdırılmasına aiddir. Səhflərin düzəldilməsi bu həm də redaktəyə aiddir. Cırf formatlaşdırmaya aidd deyil. Abzasların xassələrinin dəyişdirilməsi, bəli. Bax, abzasların üzərində tutaq ki, sən nömrələyirsən, ha, onun xassəsini dəyişirsən. Obş sənəddə tutaq ki, Ctrl+A eləyirəm, hamısını bax, bütün abzasları nə edib? Nömrələdim. Bütün abzasları artıq burda nömrələdim. Və bu zaman deyirəm, bu formatlaşdırmaya aiddir. 2 var başlıqların və altbaşlıqların tərtibatı styles lent qrupu vasitəsilə doğrudur. Mətnin siyahıya çevrilməsi doğrudur. Bu formatlaşdırma ilə bağlıdır. Mətnin cədvəl şəklinə çevrilməsi, bəli, doğrudur bu da formatlaşdırmaya aiddir. Kalantetolların səhifələrin nömrələrinin qoyulması, bəli, bu kalantetollara aiddir. Baxın, mətnin cədvələ çevrilməsi formatlaşdırmadır. Ancaq mətnə cədvəlin yaxud da şəklin əlavə edilməsi bu artıq formatlaşdırma deyil. Aydın oldu? Dəyər mətnə şəkillərin, cədvəllərin və başqa obyektlərin əlavə olması bu formatlaşdırma deyil. Mətn hissələrinin üzünün köçürülməsi, yerinin dəyişdirilməsi, silinməsi dedim axı, bunlar redaktadır. O zaman 2, 3 4 5 ve 6